Jurnalist Əvəz Zeynallı və vəkil Elçin Sadıqovun həbsi ilə bağlı jurnalist analitik Rauf Mirqədirov özünün Facebook səhifəsində münasibət bildirib. Həmin münasibəti diqqətinizə çatdırırıq. Rüşvət, şantaj yoxsa neytrallaşdırma əməliyyatı? Mən nə Əvəz Zeynallıya, nə də Elçin Sadıqova bəraət qazandırmaq fikrində deyiləm. Çünki bütün hallarda çox ürək bulandırıcı bir olaydır. Amma məsələnin hüquqi tərəfi məndə ciddi suallar doğurur. Əvəz Zeynallı külli miqdarda rüşvət almaqda ittiham olunur. Hansı əsaslarda aydın deyil? Təqdim olunmuş səs yazısından bizə aydın olan yalnız odur ki, o müvafiq məhkəmə prosesini işıqlandırmaq üçün nəsə alıb. Ehtimal etmək olar ki, söhbət hansısa pul məbləğindən gedir. Amma bu yeganə variant deyil. Söhbətdən bizə məlum olur ki, şərti olaraq dırnaq arası sifarişçi adlandıra biləcəyimiz şəxsi Əvəz Zeynallının məhkəmə prosesini işıqlandırma tərzi qane etməyib. Cavab olaraq jurnalist dırnaq arası sifarişçidən aldığı nə isə qaytarmağa hazır olduğunu bildirir. Birincisi, jurnalist vəzifəli şəxs deyil. Onun məhkəmə qərarlarına birbaşa təsir imkanı sıfıra bərabərdir. Yəni, jurnalist hər hansı bir hökmün çıxarılması barədə məhkəmə heyətinə heç bir göstəriş verə bilməz. Bu halda sual olunur ki, hansı rüşvətdən söhbət gedir? İkincisi, söhbətdən ortalıqda jurnalist tərəfindən hər hansı bir şantaj faktorunun olması haqqında nəticə çıxarmaq mümkün deyil. Əksinə, Zeynallı sifarişçini heç nə ilə təhdid etmədən aldığı nədirsə, onu heç bir problemsiz qaytarmağa hazır olduğunu bildirir. Bir sözlə, açıqlanmış faktlara görə biz sifarişçinin jurnalist tərəfindən hətta şantaj olunub ondan nəsə tələb edildiyini belə iddia edə bilmərik. Əgər şantaj faktı göz qabağında olsaydı, bu doğrudan da ciddi cinayət əməli sayıla bilərdi. Üçüncüsü, söhbətin sifarişçi tərəfindən qeydə alınması və bu səs yazısının açıqlanması onun əsas məqsədinin nə Zeynallının üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməyə, nə də verdiyini qaytarmağa məcbur etmək olmadığı ehtimalını yaradır. Zeynallı və Sadıqovun operativ həbsi və milyonları mənimsəməkdə və milyonlarla rüşvət almaqda ittiham olunanlardan fərqli olaraq Dövlət Təhlükəsizlik Xidmətinin təcridxanasında saxlanmaları hər ikisinin neytrallaşdırması üzrə bir əməliyyatın şahidi olduğumuz ehtimalını yaradır. İndi isə nəticələrə keçək. Birincisi, əgər ortalıqda rüşvət və şantaj faktı yoxdursa, bu halda söhbət yalnız Zeynallı tərəfindən sifarişçiyə informasiya dəstəyi xidmətinin göstərilməsindən və xidmət əvəzində müəyyən haqqın alınmasından gedə bilər. Öz-özlüyündə belə bir xidmətin göstərilməsində qeyri-qanuni, cinayət xarakterli heç bir əməl yoxdur. Bu halda qanun pozuntusu hadisəsinin olduğunu yalnız vergidən yayınmaq faktı aşkar olunarsa iddia edə bilərik. Amma 20 mindən külli miqdarda vergidən yayınmaq olmaz. Bunun cəzası da yalnız cərimədir. Məbləğin geri qaytarılması faktı təsbit olunarsa, bu qanun pozuntusu da aradan qalxmış sayılır. Gəlir olmadığı yerdə vergidən yayılma faktı da ola bilməz. Bu halda Elçin Sadıqovun cinayət məsuliyyətinə cəlb olunması ümumiyyətlə absurddur. Xidmət göstərilməsində vasitəçilik etməyə görə cinayət məsuliyyətinə cəlb etmək olmaz. Burada da yalnız söhbət ən çox vergidən yayınmaqdan gedə bilər. Əgər Sadıqov vasitəçilik xidmətlərinə görə nə isə bir haqq alıbsa. İkincisi, əgər Zeynallı və Sadıqovun əvvəlcədən hazırlanmış hər hansı bir əməliyyatın qurbanı olmaları ehtimalı doğrudursa, onda bu qalmaqal iştirakçılarının maraqlarının nədən ibarət olduğu aydın olur. Xüsusi xidmət orqanlarının Zeynallı və Sadıqovu nə üçün neytrallaşdırmaqda maraqlı olduğunun düşünürəm ki, əlavə izaha ehtiyacı yoxdur. Müəyyən hallarda sifarişçiyə də xüsusi xidmət orqanlarına yardımcı olmaq sərfəli ola bilər. Bu yolla çətin vəziyyətdə olan cənab Məmmədovun aqibətini ən azı yüngülləşdirmək mümkündür. Haqqın azında öz maraqları var. Ən azından xidmətlər bazarında bu kütləvi informasiya vasitələri ilə rəqabət apara biləcək bir subyekt sıradan çıxmış olacaq. Haqqın az Məmmədovun işinə marağını gizlətmir. Məni vəkil Aslan İsmailovun mövqeyi bir qədər təəccübləndirdi. Aslan bəy həm böyük təcrübəyə malik vəkil, həm də çox məlumatlı adamdır. Ona görə də bütün yuxarıda sadalananları məndən daha yaxşı bilir. Amma vəkillər kollegiyasının sədri Anar Bağurov məni heç təəccübləndirmədi. Cənab Sadıqovun ya ofisindən, ya da evindən torbalarla sənədlərin aparılmasının video görüntülərini hamı gördü, amma o görmədi. Və iddia etdi ki, vəkil həmkarı ilə bağlı heç bir axtarış faktı olmayıb. Bravo!